Şəmkir sakini onunla kirve olmaq istəməyən şəxsin ot tayasını yandırıb. Tayadakı arpa və yonca bağlamalarının dəyəri 190 min manat olub. Ötən ilin dekabr ayında baş verən yangının qəsdən törədildiyi müəyyən edilərək şübhəli şəxs saxlanılıb. 2021-ci ilin dekabr ayının 26-sında Şəmkir rayon polis şöbəsinin Kür polis bölməsinə rayonun Qapanlı kəndində yerləşən fermalardan birində yangın olması barədə məlumat daxil olub. Polis əməkdaşları hadisə yerinə gələrək müvafiq araşdırmalar həyata keçiriblər. Araşdırmalar zamanı məlum olub ki, fermadakı ot tayası naməlum şəxs və ya şəxslər tərəfindən yandırılıb. Kesirilən təxirə salınmaz əməliyyat axtarış tədbirləri ilə vətəndaşa məxsus ümumi dəyəri 190 min manat olan 60 min ədəd arpa və yonca ot bağlamalarını yandırmaqda şübhəli bilinən Qapanlı kənd sakini Abbas Heydərov saxlanılıb. Saxlanılan şəxs ifadəsində firma sahibinin kirvə qohumluğundan imtina etdiyinə görə hadisəni törətdiyini bildirib. Mən onun oğlunu, oğluma kirvə tutmaq istəyirdim. Yəni cəmi 3-4 ay bundan o vəsiləni təyinləşdirdim. Danışdım, barışdım. Dedi, heç nə olar kirvə. Problem yoxdur. Kəndə oğlu zəmini burada işləyəcəm. O da ki, elədi ki, 27 günlə şey eləmədilər, razılaşmadılar. Oğlu getdi oxumağı kursa. Oldu ki, mən bacım tutdu. Yəni, ona görə, yandırılma görə də çox peşman olmuşam. Mən istəmədim ki, bu olmanı. Faktla bağlı cinayət işi başlanılıb, araşdırmalar davam edir.